Rəis müavini işi var yoldaşlar. Rəis müavini işidir. Bu hardadır? Bu dəmir yollarındadır. Xidmət rəisinin müavini işidir. Azərbaycan dəmir yollarındadır. Nə tələb olunur sizdən? Tələb olunur ki, təhsil pilləniz olsun ali dərəcədə. Sonra tələb olunan sahə üzrə əmək stajınız 5 il, rəhbərlik üzrə minimum əmək stajınız 5 il, dil bacarıqlarınız olsun, ingilis, rus yaxşı səviyyədə, ofis proqramlarını bilin, heç olmasa Word-ü, Excel-i, PowerPoint-i, Outlook-u. Belə bir işdir. Bu işə də müraciət etməkdə çətinlik çəkirsinizsə, digər işlərlə də tanış olmaq istəyirsinizsə, ümumiyyətlə iş tapmanızda çətinlik çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsilə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildə qeyd olunubdur. Siz bu videonu harda görürsünüzsə, orada diqqət eləsəniz, kanalda əlaqə vasitəsi qeyd olunubdur. Harda görürsünüzsə bu videonu, kanala daxil olun. Toğrul Əzizovadı kanala. Kanala daxil olduqdan sonra profildə əlaqə vasitəsi qeyd olunubdur. Diqqət eləsəniz görə bilərsiniz. Həmin əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Sağ olun, salamat qalın, işsiz qalmayın.